Salam, Real TV'də Azərbaycanın millət vəkili Fəzail Ağamalının profilidir. Fəzail mənim, xoş gördük. Xoş gördük. Fəzail Ağamalı siyasətçi olmasaydı, özünü hansı pozisiyada, hansı peşədə görərdi? Mən siyasətçi olmasaydım, artıq peşəm var idi. Əslində, müəllim idim. Bakı Dövlət Universitetinin tarif fakültəsini qutardıqdan sonra təyinatla mən Nasona göndərildim. Qısa zaman keçirdim, orada orta məktəbdə çalışdım və dərhal da aspiranturaya qəbul oldum. İlmi götürdüm, müdafiə etdim və 70-ci illərin əvvəllərində Pedagoji Universitetin filalı kimi fəaliyyət göstərən Naxçıvan filalı, Naxçıvan institutu müstəqil institutu çevrildi və mən orada işə dəvət olundum və beləliklə əslində 1988-ci ilə qədər yəni Qarabağ məsələsi gündəliyə gələn və ermənilərin separatizm başlayan andan siyasi proseslərə qoşuldum və tədricən müəllimlikdən uzaqlaşdım, tam sözün həqiqi mənasında siyasətin içərisində yer aldım. Çətin deyildi ki, siyasi fəaliyyətə birdən-birə müəllimin siyasi fəaliyyətə gəlməsi? Yox, əslində mən deyərdim ki, mən daha çox müəllimlikdən fərqli olaraq siyasətə meyilli idim. Bu siyasətə meyillik, birinci, mənə belə gəlir ki, mənim xarakterimlə və ola bilsin ki, alın yazımdan, talihimlə birbaşa bağlıydı. Həm də mən hər zaman, hələ uşaqlıq dövründən də ədaləsiyə qarşı hər zaman səsimi qaldıran, ona qarşı dayanan, mübarizə aparan bir insan olmuşam. İndi bax, burada belə bir sual verim. Müəllim Fəzail Ağamalı daha ədalətlidir, ya siyasətçi Fəzail Ağamalı? Müəllim olaraq mən həqiqətən həmişə ədalətli olmağa çalışmışam. Heç zaman tələbələrimi incitməmişəm, onların dostu olmuşam. Hətta başqa fənlərdən çətinlik çəkən tələbələrim kömək üçün mənə də müraciət edibdir. Ancaq ITÜ-də çox ciddi olmuşam, sərt olmuşam. Biliyin qazanmaq üçün heç mək güzəşlə getməmişəm və heç zamanda 3 bilən tələbəyə 5 yazmamışam. Onda deməli, sizi istəyən tələbələr az olar yəqin ki. Yox, əksinə... Ona görə ki, tələbələr sadəcə olaraq daha çox qiymət istəyir. Mən məsələn, neyin edim? Mənim qəribə bir yanaşmam var idi. Dərs deyirdim, mühazizəni oxuyurdum, seminarı keçirirdim, çalışırdım ki, tələbələrim yaxşı mənimsəsinlər. İmtihana gələndə söylüyordum ki, kim 3 almaq istəyir, qiymət kitabçasını gətirsin. Onlar, sadəcə o deyirdim, biletini çək, nömrəsi bura yazılsın. Biletini çəkirdi, heç bir şey danışmadan 3-ün yazıldım, gedirdi. Kim 4-5 almaq istəyirsə, zəhmət çəksin, bilet çəksin. O 4-5 almaq istəyən əgər 3 səviyyəsində də cavab vermişsə, 12-sini yazırdım. Və ona başa salmağa çalışırım, sən özü qiymətləndirməyi bacarmırsan və məni allatmağa çalışırsan. Ona görə də sən 3 ala bilərdin, ancaq doğru yanaşmadığına görə, məni allatmağa çalışdığına görə, təbii ki, sən 2 alırsan ki, hazırlaş, sonra gələrsən. Yəni, 4 bilənə 4, 5 bilənə 5, hətta 4 bilənə 5 yazmaq da belə hallarımda olubdur. Yəni, belə şey olubdur. Bu, mənim müəllimlikdə sökəndiyim dəyişməz mövqeydir. Siyasətə gəldikcə, təbii ki, ədalətli olmaq mənə belə gəlir ki, peşəyinə məyən olunmur. Ədalətli olmaq insanın içindən, düşüncəsindən, almış olduğu tərbiyədən və sökəmiş olduğu genetik kodlardan qaynaqlanır. Mən daha çox belə düşüncənin sahibiyəm ki, necə ki, istedadlı jurnalist, istedadlı şair, rəssam, dünya elə o cür gəlir. Heç zaman istedadsız adam gəlib istedadlı jurnalist ola bilməz. Və yaxud da ki, rəsm çəkmək qabiliyyəti olmayan gəlib görkəmli rəssam ola bilməz. Və ya musiqi duyumu olmayan gəlib heç zaman kompozitor ola bilməz. Bəli. O cümlədə mən düşünürəm ki, ədalətsiz adam da heç zaman həyatda ədalətli ola bilməz. Ədalətli adam da həyatda elə doğulubsa, ədalətsiz olub. Siyasətçi oldunuz, nələri qurban verdiniz həyatınızda?
Mən qazandığım qurban verdiklərindən çox oldu. Aha. Nə qazandınız? Qazandığım Azərbaycanın dövlət müstəqilliyi onun içərisində yaşamaq oldu. 20 yaşımdan, yəni Bakı Dövlət Universitetinin ikinci kursundan mən artıq Azərbaycanın azadlığı və müstəqilliyi ideyaları ətrafında söhbətlərdə var idim. Yataqxanalarda, o zaman İçəri şəhərin ətrafında olan çayxanalarda, ən müxtəlif yerlərdə həm də mənə heç aidiyyatı olmayan şeir klublarında, dərnəklərində bu söhbətləri çox böyük məmnuniyyətlə mən təkcə eşitmirdim, həm də o müzakirələrdə iştirak edirdim. Və təsadüf deyil ki, bizim həmin dövrdə müəllimimiz onun Əlfəz İlçibəyin, Əlfəz Əliyə bizə dərs deməyə başlayanda onun tamamilə fərqli bir məlum oldu, onun mühazirlərini fərqli bir formada dediyini, daha çox milli məsələləri önə çəkdiyini görərək onunla dostlaşdıq və nəhayət Bakı Dövlət Universitetində, o zaman təkcə Bakıda deyil, eyni zamanda Azərbaycanın ən müxtəlif ailə məktəblərində və şəhərlərində yaranan gizli dərnəyin üzvlərindən birinə çevrildi. Deməli, Əlfəz Elçibəyin sizin fəaliyyətinizə təsir olub birinci mərhələdə? Əlfəz Elçibəyin təkcə mənim deyil, orada həmin dövrdə təsir olan tələbələrin mütləq əksəriyyətinə təsir olub. Ancaq Əlfəz Elçibəyə qədər mən bu düşüncələrin daşıyıcısıydım. Mənim yadıma gəlir ki, bizdən iki kurs qabaq olan Əlvan Əliyev var idi. Çox istedadlı bir tələbə. Bu tələbə gənclər təşkilatının tarif fakültəsi ilə sədri idi. Mən elmişə meyilli olduğum üçün gedib kitabxanada elmiş yazırdım və daha çox orada kitabda mənim müraciət etdiyim dövrə Kirovun, başqalarının adı gəlirdi, çıxırdı. Mən onları yazanda dedi, sən bunlardan uzaq, bunlar Azərbaycanın düşməni olublar. Bunlar, çünki artıq 4-cü kursdaydı, mən 2-ci kursdaydım. Bu cür tarix fakültəsi bir inqilab beşiyi kimi, fərqli düşünən bir məkan kimi hər birimizə təsir edindi. Kimsə o təsir altına düşüb öz taliyyini, siyasəti, Azərbaycanın azadına bağlayır. Kim də çəkinirdi, qorxurdu, istəmirdi ki, deməli, Sovetin bu cür məngənəsinin içərisində, əzablar içərisində yaşasın, belələr də olurdu. Ona görə mən artıq inqilaba, necə deyərlər, azadlıq uğrunda siyasi məsələlərə meylim orta məktəbdə oxuyandan başlamışdı. Yəni, özünün ilkin təməlini oradan götürmüşdü. Bu kitablardan və yaşadığım mühitdən qaynaqlanırdı. Orta məktəbin 10 sinifə qədər mən kəndimizdə aradasa bir 1500-2000 kitab vardı, onun mütləq əksəriyyətini oxuyub qutarmışdım. Axırda Drazenin Dahi əsərini oxudum, gördüm, başa düşünürəm, qoydum kənara. Orada kimləri mən oxuyurdum? Orada mən deməli, Məmməd Səid Ordubadinin Dumanlı Təbrizini oxuyurdum. Eyni zamanda Mirzə İbrahimovun Cənub Yarazı ilə bağlı əsərlərini oxuyurdum, gələcək gününü. Firdun surəti mənim üçün ideal bir surət idi və mən də istəyirdim inqilabçı olam. Hətta gəlib babama sual verdim ki, sən niyə inqilabçı olmamısan? Sən Bakı neft sənayesində işləmirsən, sən niyə inqilabçı olmamısan? İçinizdə bir inqilabçı olmaq istəyir olub həmişə. Bəli, mənimdən asılı olmaraq içimdə bir inqilabçılıq var idi. Bu inqilabçılıq təbii ki, tədricən gəlib Azərbaycanın tarixini öyrəndikcən, onun deməli, durumunu öyrəndikcən, Cənub-Şimal problemlərinin içərisində girdikcən, parçalandığımızı gördükcən, təbii ki, məndə qarşısı alınmaz bir his yarandı ki, mən həyatımı, talihimi Azərbaycanın azadlığına və bütövlüyünə sərf edəcəm. Müəllimlikdən gəlib nazir vəzifəsinə qədər yüksəlmişsiniz, Fəzamin. Nazir olaraq nə qazanmışsınız? Yəni, belə daha qaba şəkildə desək ki, hər halda nazir böyük vəzifədir, həm maddi tərəfləri var. Mən heç nə qazanmadım, açığı. Əksinə, çox böyük gərginlik, çox böyük xoşa gəlməz situasiyalar və xüsus olaraq nazirliyimin 4-5 ayından sonra, yəni nazir əvəz edirdim, Sürət Hüseynovla bizim aramızda olduqca ciddi problemlər yaşandı. Mənim Millət qəzetində aprel ayında bir yazım müsahibəm dərc olundu. Sürət Hüseynov həmin dövrdə ulu öndərimizə aparmış olduğu neft strategiyasına qarşı qəti mövqeyini ortaya qoyurdu, ona qarşı gedirdi. Bu da Rusiyadan gələn bir təlimat idi, təbii ki. 1994-cü ildə. 94-cü ildə. Ona görə mən aprel ayında açıq tekstlə, açıq mətnlə Millət qəzetinə müsahibə verdim və onun istifaya getməsini tələb etdim ki, o istifaya getməlidir.
O Azərbaycan dövlətçilik mövqeyinin əksinə gedir, Yedəliyevin kursuna əksinə gedirsə, o baş nazir vəzifəsinə layiq deyil. Ondan sonra məni çağırdılar, onun köməkçisi. Bunu sən demişsən, dedim, mən demişəm. Belə əlləri yığdı, onlar Töyt Azadlıq meydanına, qarşılarına pivədən, siqaretdən, Qarabağ əllər cəmiyyəti vardı. Bəli, bəli. Var idi orada, ehtimad idi, sonra Azər idi. Bunları yığdı öz ətrafına, onlar mənim istifamı qoyandan sonra mən həmin dövrdə 94-cü ilin avqustuydu. Prezident aparatında kənd təsərrüfatına bağlı müşavirə keçirilirdi. Vəziyyətin ciddiliyini görərək mən prezidentin köməkçisi İldar Namazova müraciət etdim. Dedim, xahiş edirəm, gedin sənə prezident deyin ki, Fəzəl Ağmalıyev deyir ki, mənim istifamı qəbul etsin. O təəccüb etdi, dedim, xahiş edirəm, lütfən. Aha. Və daxil oldu, 15 dəqiqədən sonra qayıtdı, gəldi. Dedi, dedim, sənin xahişini çatdırdım. Dedi, mən neyinim? Dedi, heç nə. Mənə bir söz demədi, dedi, belə, yaxşı, belədir, bəs sələm. Mən gəldim, oturdum, artıq gözləyirik ki, müşavirə başlasın. Müşavirənin gedişində Ramiz Mehdiyev Ümumi Şöbənin müdürüydü o zaman. Əlində bir kağız gəldi, mən yanındakı dostlara dedim ki, mənim istifam sərəncamdır. Və orada mənim istifam oxundu. İstifam oxundu ki, Fəzəli Ağmalıyev tutduğu vəzifədən azad edilsin. Və beləliklə, mən vəzifədən uzaqlaşdırıldım, vəzifədən istifa verdim və ondan iki ay sonra biz sürəti yola saldıq. Aha. Getdi. Yəni, paradoksal vəziyyət yarandı. Olduğu yerə. Açığım, etiraf edim ki, bəlkə də bu çox nadir etiraflardan biridir, indi açıq şəkildə deyirəm ki, iki ay sonra həyat yoldaşım mənə dedi ki, evdə çörək pulu yoxdur. Çox maraqlı məqamdır geri gəlmişkən. İki ay qabaq nazir işləmiş bir insanın həyat yoldaşı ona çörək pulundan şikayət edir. Bəli, iki aydan sonra. Aha. Dedim, doğrun yoxdur. Dedi ki, sən vermişsən ki, pul ol evdə. Nə maaş gətmişsən, oğlum. Da bir şey demədim. Sonra dostlarımın vasitəsi ilə bir kiçik biznes qurduq. O bizneslə biraz pul əldə elədim ki, vəziyyətdən çıxdıq, belə tədricən. Belə çətin yaşadıq, açıq deyim. Çox ağır zamanlar yaşadıq. Elə olur ki, mənim özümün, övladlarımın geymiş olduğumuz ayaqqabının altında bir neçə dəfə vurulmuş olan şeylər var idi, yamaqlar var idi. Yeməyə əynimizdə cəməli paltar yox, yeməyə heç nəyimiz yox. Qaynım həmin dövrdə neft daşlarında işləyirdi, onlara payok verirdilər. Deməli, yəni, ətlə verirdilər. Xüsusilə də səfərə gedənlər üçün müəyyən bir şeylə hazır verirdilər. Yeməklər. Yəni, onlara ət verirlər talonla, zadla. Yadıma gəlir ki, o talonla almış aldığı əti, yağı gətirib bizə də verirdi. Körəti yox idi. Çox çətin durumu idi, həqiqətən. Və əslində... Amma buna baxmayaraq, Fəzəl Ağamalı öz əqidəsinə həmişə sadiq qaldı. Və siz kifayət qədər, sizin mən çıxışlarınızı izləyirəm, kifayət qədər elə hakimiyyətin özünün də müəyyən dairələrinə etirazla, yaxud deyək ki, tənqidlə yanaşırsınız. Mənim üçün Azərbaycan dövləti, onun müstəqilliyi, dövlətçiliyin varlığı və güclənməsi ən önəmli bir məsələdir. Buna qarşı kim gedirsə, mən təbii ki, onu heç qəbul edə bilmirəm. İndiyə qədər heç bir tənqidi fikirlərimdə və münasibətlərimdə şəxsi motiv rol oynamayıb, zərdə qədər. Hətta mənə şəxsən pislik eləyənlərə də ən müxtəlif şəkildə yaxşılıq eləməyə çalışmışam və onları unutmuşam. Ancaq o adamlar ki, dövlətə xəyanət edirlər, o adamlar ki, Azərbaycan xalqını incidirlər, onun sərvətlərini dağıdırlar, vəzifəyə gələn kimi elə güman edirlər ki, bu vəzifə və onun imkanları onun ata-babasından qalan bir mülkiyyətdir. Təbii ki, mən bunları bağışlamıram və qəbul etmirəm. 30 ildən artıqdır ki, partiya rəhbərliyi edirsiniz, Ana Vətən Partiyasına. Ümumiyyətlə, 30 ildən artıq bir partiya qurumunu, partiya strukturunu saxlamaq, ona rəhbərliyi etmək, nə dərəcədə bu sizə rahat başa gəlib və nə dərəcə çətinlikləri var? Deyəmərəm, bu asan da olub. Bu başdan başa çətinliklərlə müşahidə olunubdur. Əvvələn, partiyanın qurulması Azərbaycan Xalq Hərəkatının yüksəliş dövrünə təsadüf eləyir. Aha. Mən Azərbaycan Xalq Hərəkatının ilk gündən iştirakçılarından biri olmuşam və Xalq Hərəkatına rəhbərlik etmək üçün o zaman gizli olan varlıq təşkilatının yaradıcılarından və idarə heyətinin üzvlərindən biri olmuşam.
89'da. Sonra eyni zamanda 89. yılda ben Kalç Cephesi'nin yağdırılmasında fəal iştirak eləmişəm. Ancak 20 Yanvar faciəsindən sonra Azərbaycan Xalq Cephesi'nin idari heyətinin Azərbaycan Xalq Hərəkatına etdiyi xəyanətləri və xalqın qarşısından qaçaraq, gizlənərək xalqı Rus hərbi maşınının, Sovet hərbi maşınının içərisində salması və böyük faciələrin törədilməsinə imkanın qarşısı almaq əvəzinə qaçıb, haradasa gizlənib, kofi içib hadisələrin gedişini hətta belə kənardan, bir vəziyyətdə bəli, bəli, izləyən adamlarla təbii ki, mən bir yerdə ola bilməzdim. Ona görə mən 1990-cı ilin iyun ayında Azərbaycan Xalq Cəbhəsinin üzvlüyündən və Ali Məclisin üzvlüyündən həm də katibliyindən istifa verdim və dostlarımızla bərabər Anavətən Partiyasını yaratdım 1990-cı ilin noyabrın 24-də onun təsis qultağı keçildi və biz partiyanı yaratdıq. Və o zamandan bugünə qədər keçən zaman kəsində bizim fəaliyyətimiz heç zaman düz xətt üzə getməyib. Yenidən partiyası 92-ci ildən gələn. Bəli, bəli. Və 92-ci ildən də sonra Yenidən partiyası Heydəliyevin qurmuş olduğu partiya ilə bərabər Heydəliyev ideyalarına sədaqətlə xidmət edən bir partiyayıq. Anavətən partiyası həm də, bunu da etiraf edim ki, İlk partiyaydı ki, 1992-ci ilin martın 9-unda Ayil Müxtəlifov martın 6-sında İSEV-ə göndərildi. Martın 9-unda ben Xalq Cəbhəsinin yığıncağında mən onun partiyanın bəyanatını verdim və Heydəliyevin Naxçıvandan Bakıya dəvət olunmasını deməli vacib olduğunu irəli sürdü. Deməli sizin partiya sizin rəhbərinizin belə bir bəyanat verdi. Bəli, 92-ci ilin martın 9-unda. 92-ci ildə. 92-ci ilin martın 9-unda. Və o zaman məni həm də Azərbaycan Xalq Cəbhəsinin olan ayrı-ayrı funksiyaları ciddi şəkildə təzyiq altına saldılar. Nə oldu? Aprel ayının 24-də mən evimin yanında maşınla vuruldum. Kim vurdu? Kim oldu bilinmədi. Vurdu və getdi. Jiguli. Vurdu və getdi. Fəzal müəllim. Və ölümlə qutardım. Sadəcə olaraq görürsünüz ki, hələ yaşamaq taleyim var imiş. Yəni, bu cür taliyyə yaşayan bir insan yenə də mən partiyada fəaliyyətimi davam etdirdim. Partiyada kifayə qədər gələnlər oldu, gedənlər oldu, güzəl məqsədlər güdənlər oldu, xəyanət eləyənlər oldu. Ancaq partiya heç zaman özünün təməl prinsiplərindən geri durmadı. Bax, bugün də siz vaxtilə hərəkatda olduğunuz insanların bir qismini tənqid edirsiniz. Bəli. Buna görə qarşı tərəfdən hansısa sərt reaksiyalarla üzləşmirsiniz ki? Yox, onlar sadəcə olaraq sosial şəbəkələrdə mənə söylədilər. Aha. Meydana çıxıb məndən danışmırlar. Çıxsınlar danışaq, məmuniyyətlə. Və siz faktlar göstərəcəksiniz. Bəli, elə siz bunu təşkil edin, mən onları kim olduqlarını sübut edeyim. Fəzal müəllim, təşəkkür edirik. Belə qısa vaxt ərzində doğrudan da çox böyük informasiya əldə etdik və ən əsası obyektiv mənzərəsi canlandı. Bu obyektivliyə görə minnətdarıq sizə. Sizə təşəkkür edirəm, çox sağ olun. Real TV-də Azərbaycanın millət vəkili Fəzail Ağamanın profili idi. Salamat qalın.